Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Bugün mən milli mətbəximizin ləziz təamlarından sayılan düşbərənin hazırlanma qaydasını sizlərlə paylaşacağam. İndi isə keçək hazırlanma qaydasına. Bunun üçün lazım olan ərzaqlar: 300 qram mal əti, 1 baş soğan, 1 dəstə keşniş və zövqə görə duz, istiot, qırmızı bibər və sarı kök. Əvvəlcə mal ətini xırda formada doğrayıram. Ardınca soğanı və keşnişi doğrayıram. Daha sonra doğradığım soğanı və mal ətini ətçəkən maşından keçirirəm. Üzərinə duz, istiot, qırmızı bibər, sarı kök və doğradığım keşnişi əlavə edib qarışdırıram. Düşbərənin xəmiri üçün şüşə qaba 3 stəkan un, 2 çay qaşığı duz, 1 ədəd yumurta və adi qaynadılmış su əlavə edərək xəmir yoğururam. Un əlavə edib xəmiri hissələrə bölüb kündələyirəm. Kündələdiyim xəmirləri yayıram. Yaydığım xəmiri videoda gördüyünüz şəkildə bıçaq vasitəsilə kəsirəm. Ətdən hazırladığım içliyi üzərlərinə düzürəm. İçliyi düzdükdən sonra bu şəkildə bükürəm. Taxta qaba un səpib düşbərələri üzərinə düzürəm ki, yapışmasın.
Qazana 2 xörək qaşığı əridilmiş kərə yağı əlavə edirəm. Yağ qızdıqdan sonra üzərinə su əlavə edib qazanın qapağını örtürəm. Su qaynadıqdan sonra düşbərələri əlavə eləyirəm. Daha sonra duz, sarı kök və öncədən doğradığım nanəni əlavə edib qarışdırıram. Mən təzə nanədən istifadə elədim. Quru nanədən də istifadə edə bilərsiniz. Düşbərə artıq hazırdır. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanalıma abunə olmağı unutmayın. Video ilə bağlı hər hansı bir sualınız olarsa, rəy bölməsində qeyd etməyi də unutmayın.